Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin göstərişinə əsasən işğaldan azad edilən ərazilərdə xidmət edən hərbi qulluqçuların döyüş hazırlığının yüksəldilməsi və sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlər davam edir. Müdafiə Nazirliyindən verilən xəbərə görə, Müdafiə Nazirinin Mavini Maddi Texniki Təminat Baş İdarəsinin rəisi General-Leytinant Nizam Osmanov Kəlbəcər rayonunda yeni istifadəyə verilən modul tipli infrastrukturla tanış olub. Bildirilib ki, hərbi qulluqçuların bütün zəruri ehtiyaclarını təmin etmə məqsədi ilə yataqxana, yeməkxana, ərzaq anbarı, silah otağı, hamam sanitar qovşağı mövcuddur. Ərazinin fasiləsiz elektrik enerjisi ilə təmin olunması məqsədi ilə generatorlar quraşdırılıb. General-Leytinant Nizam Osmanov dövlət sərhədində sərt iqlim şəraitində döyüş növbətçiliyi aparan şəxsiyyətin maddi texniki təminatı ilə maraqlanıb, onlara xidmətlərində uğurlar arzulayıb.